Eks Bacanaqlar başladı. Hoşuma geldi. Özde, niye şöyle kız uşaqları laf şirin olur da? Kız uşaqları birebir elə bil deyirəm ki, anam kimi şirin olur kız uşaqları. Yani şirin uşaqdır. Ne qayırsınız başınıza dönüm, qadanız alım. Ay, sesiniz yaman bərtdən gəlir. Dalaşıb eləmişsiniz ki, qadan alım. Yox, hayır, deyib külüb uşaq şəhirlərinə baxırdı. Birden dalaşarsınız. Bəs xala içəri girəndə qapını döydə heç olmasa da. Mən başına dönüb bu. Öz evimdə öz qapımı döyüb içəri girib. Qulum oğlum, o sözlər yad adama aiddir. Bax, belə misal üçün anana. İndi bax, nə qədər istəyirsiniz qoşunuza dönün, qodunuza. Deyin, gülün, gülün, deyin. Kız uşaqlar deyirdi, anam kimi şirin olurlar. Talep bəsti. Özler şirin olurlar demiyorum. Tam anam kimi olmasan ama uşaqlar şirin olur. Talep bir dakika yan. Yan. Mən daha bilmirəm. Mən dözə bilmirəm. Yoxcu. Mən sənin ananın əlindən bu evdə yaşaya bilmirəm. Ya kiraya ev tut, ya da təzə ev al. Mən daha bezmişəm. Mən bu qadınla bir evdə yaşamaq istəmirəm. Nöqtə. Bu həyatda qohum oldu biz bir zaman. Bizi qohum eyləyənə canımızda qurban. Yaşayırıq ömrümüzü şən firavan. Biz mehriban bacanaqlarıq. Yeri gəlsə dostluq həm də yoldaşıq biz. Dar məqamda etibarlı sirdaşıq biz. Sanki tanısana qohum əziz qardaşıq biz. Biz mehriban bacanaqlarıq. Sən qadan alım. Ay, nə olub bayaqdan səsimiz, köyümüz buraları götürüb başına. Niyə dolanmırsınız qadan? Bax, niyə birdən-birə bax bu səs köyümüz kəsildi? Hə, nə olub? Qeyş alın, qeyş alın. Dolanmır. Biz niyə bir gün oturduğumuz yerdə birdən-birə dolanmır? Bax, bu suallar, hə, Mətiş deyir ki, ay, ana. Hə, biz bu evdən çıxmalıyıq, hə, biz, hə. Ya ki, ev kirə ev tuturuq, ya da başqa varıq. Bana deyir ki, mən sənin ananla bir evdə qala bilmərəm. Bəli, belə bir şey deyir. Niyə boşu qudurum? Anana qayrı, bax, anana qayrı. Ananın səhərdən bax bu gilanarı ərtdədi bundan bu qabaq. Getdim o isti peçin qabağında dayandım, mürəbbəni pişirdiyim başına dönüm. Ondan sonra başıma özüm kreskamı qoyuram. Özüm yıxıla-yıxıla da olsa bir tər çimirəm. Baba, mən nə inirəm? Baba, mənim günahım nədir? Sənin bax o arvadın nə demək istəyir? Niyə davada bakıyorsun? Ne demek istedin de aynı, bana deyir ki, ben senin ananla yola gitmirəm. Bana deyir ki, her işime karışır, deyir, idmana gedirəm, mız elir. Telefonla danışıram, telefon şunu çıxarır. Ben sadece dedim, o şunu çıxartmaq, onu görürüz, bir yavrular. Deyir, şunu çıxardır. Rəfqələrim gəlir, sifət eləyir. Onu eləyir, bunu eləyir. Deyir, o evin bir üçünüzdə qıvrılıb dura bilmir, o qoca qaldı. Belə bir şey deyir, sonra... Faydama göre özür istedim, gör ne deyir. Onun sözü, benim sözüm deyir. Madem ki o benim işlerimin hamısına burnunu sokur. Hep böyle, öyle sözler deyir. Lanet şeytana deyirəm, yatıram. Bəs yaxşı, ayoğu, sen bir oğul kimi ona ne cevap verdin? Hə? Ne cevap verdin? Yok, kazan.
ona mən o elə dedim, mən onu 30 durdum yerində. Laf yaxşı eləmişsən. Dedim, mən sən fikirlərin hamısından razı deyiləm. Bəzi şeylər var ki, yalanla deyilsin. Mənim anamda da o qədər də dərəcədə böyük deyil. Şapaltı ilə elə bil, söz dəydi ona belə. Yarım saat spor elədirsən, mən sübut eləməyə çalışdım. Sonra elə sözlər dedi sən ya haqqında. Evladam, südünəmmişəm, susuram demirəm. Eşiləsən, biləsən, ruhum ölür. Yenə rejimə qoymuram, kəlləni atıram, yatıram. Neyini? Sən nə dedin, hə? Durub baxdın. Sən ona demədinmi ki, bax belə bu evin altını üstünə çevirəm. Demədinmi ki, mənim bircə dənə dilsiz, ağızsız, fağır yetim anam var. Ona söz deyənin anasını ağlar qoyaram. Dedin, demədin. Dedin mi? Mən... O elə deyəndə mən susam. O deyəndə mən dedim, mən ona demədim. Demədim. Toxum gəldi rəhət. Necəsən? Sağ ol. Nə vaxtı sən işə niyə gəlmirsən, hə? Haralardasan? Nə olub sənə? Hı? Bu müdürün qismət məni işdən çıxardı, bax. Niyə? Qismət mənim səni niyə işdən çıxarıb? Qulaq as, olmaya bilib ki, sən özün pişirirəm adı ilə marketlərdən hazır yeməklər alıb satırsan. Əyvəm, mordun yazına ağlını gələsdi. Bəs niyə işdən çıxarıb? Ənə bilim, güvə... Mən gecələr yatanda sənin adını sayaqlayıramış. Mən güya sən şəkilini qoymuşam, qarşılığa tez-tez açıb baxıram. Güya mən telefonda sənin önümdən yazmışam ki, həyatımın qadını. Mən düşmüşəm gündə sənin dardımda, sənin fikirləşirəm. Belə şeylər deyir güya ki. Elədir ki, Abbas. Sən nənə, deyirəm elə deyir. Sən də, mən sən də. Nəyə görürsən, deyirəm ki, elədir. Hə, elədir! Çamadanlarını yığıb gedirsən, dünəndən get, heç qaydan günündə olmasın. Elə bilməyirsən ki, deyir, mən diz üstə düşəyəm ki, mətik getmə, yalvarıram, çerizmə oturub, elə şey yoxdur. Gedirsən, xoş gəldin, affı derziyin, qudaftın. Talib belə oldu. Bəli. Nə olar? Bəli, mən anamla hər şeyi danışdım, anam hər şeyi maizahiladı. Mənim anamın saçının bir dənə ağ tükünə 50 dənə arvad dəyişmərəm. Mən anamın balasıyam, mama balasıyam. Heç daha rahat olma. Anon iki gündən bir ağ tükləri görsənməsin deyə kraska yaxırı başına. Əcəb edəm. Anam əm deyil, indən sonra onun kraskasını mən vuracam onun başına. Nə qazanacam, ona xərcləyəcəm. Bütün pulumu xərcləyəcəm, onu maya qoyub 10 yaş zamanlaşacaq. Saçına kraska qoyduracam, əlinə şort gedirəyəm, kürəyinə tatrovka vurduracam, yığdıracam, belə cəlb edici bir qadın edəcəm. Bəli, qoy hamı desin ki, Talib baba toğuldu, babat da anası var. Talib, sən də öldün deyən ki, ala bu pulu gizləyər, mətiş, anam görməsin. Soruşanda and içə bilim ki, məndə pul yoxdur. Asad pulu görmək. Nə oldu? Qadan aldım. İndi anın əziz qiramı oldu. Hə? Anam deyə pulumu dağıtmalıyam, anam deyə pulumu dağıtmalıyam. Pul deyə zəhmətin qazanı. Qoldu. Sən burada neyinirsən? Gəl, fərdə otur da, bir dəfəli rahat orada eşit də qadam, qulaq az da oradan rahat. Çox sağ ol, ay Talib qardaş.
Burayı elə rahatdır. Həm aşağını yaxşı işləyirəm, həm də yuxarını yaxşı işləyirəm. Həm də burada kanitəni düz adam üstünə vurur. Elə qəşək rahat sərinləmişəm. Ay, nərkəz, başqa dur. Mən şokdayım. Mən bilmirəm, sən necə... O uçurumun var ya, dağılmışsın. Necə vurdu öz kondisionerin altında oturup istirahat eləmişsin ki, mənə də ləzzət eləsin. Bilmirsən ki, bu dəqiq kondisioner nə qədər pul yazır. Hələ sərf eləmir. O sizdən apardığında gətirib qaytarıb verəcək. Bizdən apardım. Ha, padvalın kondisioneri sən apardın. Halal olsun. Ha, samından çox sən mənə gəldin ki, onu oğurluyublar, oğurluyublar. Halal olsun, şüstür qadınsan. Ha, sən bu evi çapıb talif aparsan. Xəbərin var, televizor uzadın pultlarında bir dərbə terikə qoymuşsan. O əhdəki əri ağacın növərliyini eləyə bilmədi. Daşıdın, apardın. Dincəl da, nə bala, dincəl da. Hani, o ərikdə hamısı qaldı evdə, xarab oldu. Bir pesok da almadın ki, gedim onları pişirim. Al, bu 20 matı get, pesok al, əriyini pişir. Onda kartı da verim, qazı da pul qoy da. Get, əriyini pişir, qızım. Fikirləşdim, mən. Sevgimə nə vaxt cavab verirsən? Yəni, mən bu həyatda nə eləmişəm, sağa görə eləmişəm, yanım olub bir. Başa düşmədim, Abbas. Sən mənə nə eləmişsən ki? Hə, nə eləmişsən mənim üçün? Hə, nə eləmişəm oldu, mən nə eləmişəm oldu. Hər gün qapının cəhdəsindən gülü qoyuram, eləmişə bitir orada. Aha, o gülü sən qoyursan qapıya, Abbas. Aa, o qapı bizim qapı deyil ki. Sizin qapı qırmızı qapıdır. Yox, bizim qapı ağ qapıdır. Vay, vay Abbas, vay. Mən dedim, o sarbaş arvad bir maaş gözü vurur. Yəni, niyyətim sən olmasan, niyyətiyə. Mən sənə görə sizin bir anan üzbəz kirayı ev tutdum ki, binokuldan ora sağa baxım, imin növoy sağa baxım orada. Abbas, bizim bina üzü dənizə baxır. Sən oradan necə ev tuta bilərsən? Dənizə baxın. Deyəsən, onu da səhv eləmişsən. Mən deyirəm, hədər o qırmızı saçlı da arvadır. Mən deyirəm, o mənə deyir ki, gəl, otu maşını aparım sənə. Yəni, sənə görə eləmişəm, mən sənə görə. Qa demişsən, qa demişsən, qu demişsən, qu demişsən, məni qaza döndərim sənə. Bir dəfə mənim sevgimə cavab verir, bir dəfə, bir dəfə, hə, belə bir şey, şikayət. Abbas, bax, qulaq as mənə. Mən sənin sevgivə necə cavab verim axı? Ax, sən evlisən. Salam, ay məhəbbətim. 715, 716, 717, 718, 719, 720, 721, 722... Pul saymağına kömək eləyim. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11... Bir dəqiqə deyən görəm 11-nə, burada bu boyda... Bak, yenə saç baş qaldım, bak. Həndi mən kameranı dağlamı fırırım, bunama baxın. Nə var, nə gəlmirsən yenə başım ağrıdırsan? Üstü də. Gəldim sadəyəm ki, mətanətlə tali boşanırlar. Təbrik edirəm, sağ əli mənim başıma. Amin, ay məhəbbətim, amin. Talibə bilmirdi ki, xalası qızının məhəbbəti ayranda özü ayrı qalacaq. Get sən o laləyə denən ki, məhəbbət su turbası kimi bir şeydir. Sınmaz heç vaxt, pastanma, heç vaxt iyi vermə. Nə var, hamısa öz içində sağlayır, ürəyində sağlayır, başa işlər. Mən geçdə o sənin xala qızı laləni qaçırdacam da ya. Göçtözünü, ay məhəbbətim, sən büyünün işini səhərə niyə sağlayırsan? Büyün qaçırt, mən də sağ büyüşdə qəşək kömək eləyəcəm də özüm. Düz deyirsən, Sevda. Düz deyirəm, ay məhəbbətim, kömək eləyəcəm. Çox sağ ol, ay Sevda. Nə deyim ya sənə? Ay məhəbbətim. Ay can. Mən sənin arvadın da öləməz. Kə
Həmi eləyəcəm. Sənə məhdi yoldaşın sən. Dördüm, o belə arvatdan kimin ziyarın? Kömək eləyərsən mənə. Kömək eləyəcəm, ay vəhəm. Bir dəqiqədən qoy, bunun pulu hamısını hesab. Sən çöldə dur, burada şey eləmək, sən dur orada. Yaxşı, dur orada. Mən getdim, ay vəhəm. Hə, get, orada dur gözlə. Bilin, gələr, bunlar, gələr, gözlə. Tanrım ben elimdeki ne dedi? Tanrım. Yemek, yemek derdim de. Kendi kızlar tutma tanrım. Et, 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 et. Yok, hayır, elim de. Ay, tuvalim. Gelmişsin kutabı yemeğe. Teskin bulağında et kutabı kutarım. Göy kutabı ver. Göy kutabı kutabı diyorum ki, ay tanrım ben. Ben onsuz da o et kutabının xəmirliyim rəmi. Düz deyə, xəmir də bərəkətdir. Amma ət, ətdir, talih məlum. Yığıl hə, bəs də bu küsələrdən yığıl hə. Sən bu teritoriyada alayıqdan məşhursan hə ki? Alayıq? Alayıq nədir, talih mən? Ha, olsun, olsun, alayıq. Qoy, alayıq məşhur olsun. Qoy olsun. Hə, Mətişlə anam yenə yola getirib bir-birlərini qırıbdılar, danışmırlar. Yəni, yemək pişirmirdilər, yoxsa gətirib yemək verərdim. Nə olur olsun, Talim mənim. Məncə, ana, ana deyə. Ana səni dünyaya gətirib, səni bu dünyaya bəxş edən odur. Ana ayrı şeydir. Əlbəttə də, o mənim anamdır. Anam deyə, kim mənim anama nə deyə bilər? Anam da ki, o mənim... Amma... Anadır, arzulara, hər zaman. Bir dənə şey var da, Talim mənim. Bu, həyat yoldaşı da həyat yoldaşıdır ya. Yəni, uşaqların da anası odur. O da bir təzə nəslin anasıdır. Ana, anadır, ana. Yəni, hansısa haqlısan, yəni o da mənim gələcək uşaqlarımın anasıdır. Yəni o da anadır arzuları hər zaman. Yəni o da bir anadır. Mənim həyat yoldaşım, kiminə deyə bilərəm mənim həyat yoldaşım? Mən belə qarışdırmıyam, güc olmuşam, bilmirəm, anamın tərəfini sağlayayım. Həyat yoldaşımın tərəfini sağlayayım. Hə, hə, hazı kimi nədir misən qabağımda? Hara qaçdı o doğuşan? Gətul buradan. Bax, sənə bir ana məsləhəti verim. Ana kimi deyirəm, ay bala, mamıçqana qulaq az. Boşan da bundan. Bunlar sənə ancaq zülm verəcək. Bax, bu qaraçıq. Tayfasında nə görmüsən sənə, çıx get də. Bunlar mənim də qızımın başını oynaçırdılar. Mənim qızım əvvəl elə bilirdim ki, bu evin içində onun içində bir cin girib. Apardım, boşatdım, həkim apardım, ora apardım, bura apardım. Gördüm, yox, uşağın rəngi rufu gəldi üstünə. Sonra heç demə doğrudan o qızımın içində bu evdə cin giribmiş, özlə bu üçün bəsdir. İndi sən sənin içində girsin bu bəsdir. Nərgiz, sən də denəndə, az boşan. Ay, Mətiş. İnan Arzu bəstinin yanında olanda ora-bura buyurulmaqdan qaşqalda oxşuyur. Hə? Sənə də dedim söz danış, bu da söz danışdır da qaşqalda. Yox, Ceyran xala. Ya Talih mənəm bu evdən çıxacaq, ya da mən boşandıq. Az sən anana qulağa say bala, Talihi neyirsən, boşan geçsin. Mənim qızım Arzunu bu evdə dəli eləmişdilər. Dəli. Bax, Arzunu boşatdırdım, al günə çıxartdım balanı. Hər ay gəlirəm, alimentin pulunu alıram, yığmışam üst-üstə, sabah Arzuya maşını alacaq, babab, biçələrdən. Sən də boşandır. Bir dənə Mətişi boşandırıram. Arzunu bura gətirsəydim, uff, canım qutaram. Öldü mü, alimentin dalınca gedib gəlməkdən. Bu məhəbbət. Talihin xalası qızına vurulub. Dəli divan olub ya bu yazı uşaq. İndi mən desəm ki, lalə, lalə deyil, o sevdadır. Yazı uşaq stresə düşəcək. Belə götürəndə görə məhəbbət mənim nəyidir. Əşi, bacan ağırdır, əşi, qoy olsun, nə deyəcəm, mənim çox vecimə bəyir. Malış, ayrı vaxt sinəni şişirdirsən ki, mən idmanda belə, mən idmanda belə. Nə oldu, burad, indi şarın boş... Bir kəlmə söz deyən kimi şarın boşaldı, ha? Xaiş elədik də səndən də. Nəsə, neysən? Birincisi, nəsən, yox, kimsən? Kimsən sən? Kimsən sən? Kutoti? Hə, məhəbbət. Sənə bir söz desin, bacanağım. Bu, lalə,
Həmin lalə deyil məhəbbət. Artıq əsik danışma, hə? Sən bacanağınla danışma. Deyəsən, başın qaşdı ha sənin. Deyəsən, bədəninə çox güvəndin. Kimsən, heysən, kim olmuşsan? Qurban olasan o idman müəlliminə. Yoxsa mən sənin cavabını bilirəm necə verərdim. Məhəbbət. Əlini çək, ək. Sən özün bilsən ki, məsələ bir yerdə biz işləyirik, görücük, bir ildir biz sənə bir yerdə işləyirik. Dörd ildə bacana qaz qala, aha. Ay, sağ ol. Amma məhəbbət, qardaş yanadır. Lalə o lalə deyil. Lalə dediyin sevdadır məhəbbət, ayıl. Ayıl məhəbbət. Ki bacanaq da, baxıllığımı çəksən ona görə elə deyilsən. Onu gedin indi Laləni qatırlarım sən bilər. Gəlirəm Lalə! Lalə! Nə olub az məhvidim? Az bəsdir. Bu vaxta qədər... Qızımın dalıca danışdın, çox şeylər danışdın, dillənmədim ki, dillənmədim. Mətiş də mənə deyəndə ki, mama, daha bezmişəm əlinə, nə qədər dalımca danışır. Dedim, Mətiş, işin olmasın, bəstidir də, qoy deyinsin, biz kərvanımızı çəkək gedək. Hə? Şimdi də, ay bacı, kərvanımı çəkib gedirəm də. Çəkib gedirəm sənin sifətindən, o mərqomuş sifətindən. Bura bax, Taley, hadi. Düş kərvanın qabağına. Sən bizlə qalacaqsan. Səni mən bura qoysam, ha, məndən pis adam yoxdur. Gedin, fisi qutardır. Zərnişanik! Sən deyəsən, bacı, hələ bu bəstini yaxşı tanımırsan, ha? Yaxşı tanıyıram, yaxşı. Mənim quyruğumu taftalama. Elə eləmə ki, səni zəhərliyim. Səni mən zəhərləməmiş. O dublikatın olan qızını da götür, yavaşca bu evdən çıxır. Qanını, xatanı bizdən uzaq elə. Elə eləmə ki, Şıxəlinin nəvəsi Dəli Xoy Talihi bu işə qarışdırır. Nə deyirsən, Talih? Nə deyirsən? Mən məni bu söhbəti qarışdırmayın. Qadın söhbəti qarışmayın. Eşq olsun anama. Xoşum gəldi. Xoşum gəldi. Bəsdi. Sən mənə əvvəli bu evdən qova bilməzsən. One minute, bəsdi. One minute. O deyirik, qadınlar... Mən. Talehi də götürüb gedirəm. Talih! Hadi. Bizlə yaşayacaqsan. Bizim evdə. Bizim evdə. Nəsə sıxıntı yoxdur, problem yoxdur. Evladın qam. Mən, Talehi, bir də bu evdə. Görsəm, məndən pis adam yoxdur. Səni bu evə bıraxmayacaq. Gedirik. Elə döndə bir dəyə, bir dəyə, şirin danışım. Mən 6-cı sınıfə kimi bu qadınla, ana sütündən böyümüş evladam mən. Əsgərdə heç məhət eləmişdir. Qonu boş dilləndi. Həni, halallıq aram. Gedim, qalım, bax, dəli şeyəm. Getmə desən, dəli eləyəm. Dağdaşam bu evi. Dağda belə şeylər eləyəm. Həni, bax. Nə deyirəm başıma? Gedir, sən ged. Fikir verim, artistik edin. Ver, ver, kərək qabağın. Ver, oradan kısaya gel. Səndən bir dənə mən məsləhət almaq istəyirəm, bir dənə vaxtım var. Məsləhət? Bir dənə bir iş var, onun barəsindən söhbət eləmək istəyirəm. Aa, məsləhət almaq istəyirsən, Sabbas, buyur. Məsləhətli dongen olar. Yox, belə səndən böyük bir məsələdir. Bu, deyilmi, sən gönlün fikrindədir, bildiyin, bu cəhətdən. Gönlü, deyilmi, böyük. Biz nə qaynıq, fikrimi öyrənməlisən. Bilsən nədir, bu... Gədəyəsindir mənə, İstəyirəm sənin bacını boşuyum, nə deyirsən? Nə danışsan, ha, Abbas? Və sən kimsən ki, mənim bacımı boşuyasam? Sən nə danışsan, xəbərin var danışdığın kəlimədən? Bir dəqiqə dayan, bir dəqiqə dayan. Üstümə gəlmə, bir üstümə gəlmə.
Fakat çünkü sen beni çok güdürsen. Çok güdürsen beni. Güdüm güdüm güdürsen. Ne vakti? Olabilir. Kanka biz Yezine kaynır. Ama Yezine biraz volya vermek lazımdır. Yezine taş da öyle. O da istirahat edemeli. O da dincelmelidir. Natasha geldi. Benim Natasha'nın ne rahatsızlığım olmadı. El ansa pul kaçtırdım onu ayvay burada kalmadı. Bir tane onunla ben rahat böyle denizin kırağında Lejenka'da uzanak istirahatimiz yeri olmadı. Oradan ben kaçtım sen dalınca düştün. Oradan o kaçtı sen dalınca düştün. Bir defa. Demedin ki çık kardeş beş içeri Ukrayna'ya. Peki orada diveceğini eriyen. Olmadı sen bana kayın oldun. Sen kardeş oldun. Ona göre de kanka başını boşayıram. Ne deysen kanka ne deysen. Ben sana çıkmayayım ben de. İstedim. Ben sana kayın oldum ben ama kardeş olmadım Abbas. Ha? Ha sana ev aldım. Ha sana maşın aldım. Cif kaçtığımı verdim. Yalandan buralarda fırlanırsan ay vay maaş alırsan. Bu da iyi kardeşdir. Ağlından çıkart. Yaşma sabısı olmuşum öyle mi? Mən sabisi olmuşam, elə mi? Sən nəyin işləm? Mən işləm olmuyor. Nəyin işləm ama? Mən sana hiçbir yaxşılıq eləməmişəm sən. Ay, sol, düz deyirsən. Qaqa, naqdı səni bir dəfə daha eləmişəm. Yox, bir dəfə eləmişəm, elə mi? Hə, yaxşı. Yox, niyə, dolmuşsan. Eləmişəm, düzdür, üstündən bir il keçdi. İkinci dəfə səni daha elədim. Daha elədim, elə mi? Yox, qaçırsan, niyə, daha eləmədim. Təmənnasız, abi, biz təmənnasız. Deyim, nəsə xeyrim var, zat yox, öyle tökülüşür ya. Ha, yaxşı. Ay, ne olur ya, bas, ne olur ya? Hadi, hadi, istemem sen başını boşuna, ne deyirsin? Gedirsən başını ödün, gedirsən mi? Yox, hayır, niyə gedirəm? İstəyirsən gedim, istəyirsən gedim. Sən nə desən o da. O nə demək? Anam da sən. Ay, yox, qadan alın, mən nə deyirəm ki? Gedirsən ged, gedənə yaxşı yol. Mən danıyam da, elə bilərəm ki, heç oğul doğmamışam. Bir dənə kör qız doğmuşam, onu da Moskvaya ərə vermişəm. Həksəksəksəksək, mən burada yoxam, mən Moskvadayım, özüm də körəm. Öpürəm ana. Dansan, ey. Fədakar anasın, gör nələrə dövsün. Arada zəhləşməyə kontrol yazın, amma Skype-nə sənə əlaqəsi olun. Həll olun, həll olun. Fədakar ana, eşq olsun, eşq olsun. Qapını bağlayasın. Xasar, sən də bırax, bırax. Həyat bazı sənə əmanət, ha. Əşk, yatalım. Məni tapar, məni tapar. Yox, Xasar olmaz, qadanam qoymaz. Atan, mən Xasar olmaz, mən... Hayır, Xasar, burada da deyirəm, yox, yox da. Tale. Hadi. Yaxşı da, yazıqdır. Gedək, aparaq mənim bağıma. Fırralar da bağda. İşin olmasın, nə qarğış edər sonra. Allah, qan qarğış etsən, götürə. Yəri. Mənim soğuk işlərim yoxdur. Tüşanka var, da pişir. Ət, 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 çamadanı gətirmişsən. Yenə mənim başımı pişirmək üçün başında məni göndərsən istirahəti səni dayı edeyim. Olmaz ha, olmaz ha. Getdi. Keçəl suya bir dəfə gedir. Kevi gedir, üç dəfə gedir. Abbas, o istirahətlər sənin boğazında qaldı. Sonra ilə danışdım, razılaşdıq. O da bezib. Və qərara gəldi ki, boşansın. Ayın əvvəldə məhkəmənizdir. Söhbət bağlandı. Bu ay ya? Bəli, bu ay. Hə, yer get o üzə. Özə buranı tez boşalt, çıx obyektlər. Deyirəm tez. Sevindi, darıq. Tatlamsın, tatlamsın. Mən şunu çıxarım, tutmayam. Deyirəm. Boşandım ya, boşandım. Arvadımdan boşandım ben. Aa, niye boşandın ki? He? Niye boşandın? Ya sen dedin ki bizim münasibetler ağrım burada. Yani ben evliyim, ben de boşandım da. Deli sen abla. Niye boşandın?
Ama benden 10 yaş büyüdü. Neyim? Sen savaşsan da ben de koşup gelip ben atıldı. Hem savaşsan hem köşeceğim, hem yaraşıklı sana ona gelirsen. Sen de deyip ilerledim. Evin atarım beni, çok daha da Abbas, böyle çıkır ki, biz evlensek... ne bak, ne bak, ne bak. Sen neçə ildən sonra qəşəng, cavan bir kız görüp, beni de atıp o kızla gideceksin. Yo, ona öyle tələsin, ona tələsin, ona da karıştırırsın. Tanış. Heç nə. Qismət müəllim, mən işdən çıxıram. Aydın. Yine könlünden day olmak getirme he. Gidimden ben hiç alamadım baba. Lan üşürle vurdu. Abbas. Can, can hadi. Çık git buradan ebediyen. Bir defeli hemşelik. Day olmak istemiyorum. Gittim. Ana ekiz ha ya. Ha, çık git bana sabırak durma. Abbas. Ne dakika, ne dakika. Ne sen ne diyeyim, ne tanıştın başımla. Hadi dayı olmak size. Açız, açız. Çamadanını da götürecek. Dayılıktan merhaba. Korkma, hiç neden korkma. Mehmet seni korkmak verecek ha. Sen kaçırdın tuhafı. Talih ne var ne geldi sen ciddi ciddi mensime. Kardeş kaçırdıram da Lale'ni. Ben hoşbakt olmazsın. Ben başarısın. Sevdiğine ben hoşbakt olabilmedim. Nece aydı ben bunun dalına geldim. Kaçırdım tuhafı gitti. Ben hoşbakt olacağım. Başarısın siz yok tuhafı. Hoşbakt olun. Ben geldim. Hiç de kavama durdum. Tebrik ederim hoşbakt olun. Ha bir dakikadan hoşbakt olun da ki, ben kaçırdıram. Hey Lale, nereden işte, kala kızı getdi. Mehbet onu kaçırdı. Ha, mehbetten yaxşı olanı getmeye ya ki. Mehbet de mehbetdir. Elə duel, ay xalam kızı. Ha, deyirəm ki, gedin hoşbakt olun. Ama mehbet, Lale ilə de yola getməsən, Şixəli babamla bir tüfənk iki güllə qalıb. Onun güllən birini sən təpən qatayım. Baya düşünsün. Sen ne danırsan ha? Mən hayatımın rəncidir. Mən bundan Lale ilə hoşbakt olacağım. Lale, ged. Deyirəm ay Talih, birini bilir, birini bilmir. Lan bu da üç gün lan ki sen tapak atın lan. Ha ne bileyim, ne bileyim, ne bileyim, ne bileyim. Ha, bu sevda ile çok oturup durup deyim, biraz sevdan xasiyyətler gezim, onu deyir. Ay boş ver, gedin hoşbaxt. Ama bu da kabul olur. Birbirinizi hoşlayın, hoşbaxt olun. Hoşlayın, hoşbaxt olun. Tamamlı, hoşbaxt.
kızım gel. Gel yavaş yavaş meskunlaş. Gazel'le de o bir eşyaların gelecek. Gel. Bəs də özümü yəndəm, həsən bu teritoriyada o ağla itdən məşhur səni. Ağla it! Ağla it! Ağla it, hə? Hələ olsun, ağla it. Hə, nə olar? Hələ olsun, ağla it. Hələ olsun, ağla it. Hələ ağla it məşhur olsun. Anadır da belə baxan da. Hə, də, artıq gələcək şualarımın anasıdır. O da bir anadır, o da... Anadır arzuları hər zamanda, amma... Nə? Deyirəm, istəyirəm, sənin bacını boşuma nə deyirsən? Klasika nə vurmuşsun, hə? Üçün dəfə səni dayı elədim, eləmədim. Təmənnasız, abi, biz təmənnasız. Deyirəm, nəsə xeyrim var, zat yox, elə tökülüşürlər. Dayanmaq istəyəm sənə. Getdi. Əkil, abi. Ayı, çöktüm. Ana, əkiz, ha. Bir güllərlə iki doğuşa. Bir, iki, üç, dörd, beş, altı, yedi, səkiz. Pul saymağına köməliyim. Bir, iki, üç, dörd, beş, altı, yedi. Ha, Tali, biz seninle abilerin üstünden böyle ciddi ciddi gelme. Ne var, ne var, ne geldi, ne ciddi ciddi sen bana bak. Ha, mühabbet kaçırdır da Lalen kakar. Neçə aydın ben kaçırdım. Deyirəm, ay Tali. Birini bilir, birini bilmir. Ne bilir, ne bilir, hazır. Hayır, bu ne bilir, bakayım. Verem ay talim. Birini bilir, birini bilmir. Ne birini bilir lan? Ne birini bilir, birini bilmir. Bu da koçucuğundan içse tapak atacağım seni. Sen düşmür, sana düşürüm. Oldu, oldu. Dedin, demedin. Mən. Hə, sən. Hayır. Talim, deli koyu bu işe karıştı. Bəsdir, van minu. Sayan artık sevim. Ne ayaklarına düşeceğim ki, mətik yetmə. Mətik, ciddi deyirəm, mətik yetmə. Mətik, nə qazarım, anamı xəşləyəcəm. Ona qulluq eləyəcəm. Maya qoyub 10 yaş zamanlaşdıracam onu. Hamı deyəcək ki, hamı da deyəcək ki, eşq olsun, Talik qəşək oğuldu. Qəşək də anası var. Səbirə deyil. Babat oğuldu, babat da anası var. Bəli qoy, hamı desin ki, Talib babat oğuldu, babat da...